funksiyalardan tanıyırsınız düz xəttin tənliyini. AX üstəgəl BY üstəgəl C bərabərdir 0 tənliyi. Bu düz xəttin ümumi tənliyidir. Buradakı ABC ədəddir. Yəni sabit bir ədəd. Uşaqlar, sizə səhər düz xəttin tənliyinin deməli, absis oxuna paralel olduğunu verər. Qayda 1. Yağmur yazın. Absis oxuna, Yazıram mən. aha, absis oxuna paralel. Kimsə gəldi. Yenə video qeydi dayan. Paylaşa bilmərəm, bu sizinlə olan dərslərimizdir. Yəni onu ona görə mən reklam eləmirəm, insanların qarşısına çıxartmıram. Sadəcə sizə görə ora paylaşıram. Siz girib təkcə özünüz izləyə bilərsiniz deyə. YouTube-da bizim əsaslı şəkildə izahlarımız olacaq. Növbəti tədris ilində maraqlı. Onları ictimaiyyətə açıq elan edəcəyik də. Yəni belə, amma yəni çox da reklam eləmirik oranı. Deməli belə. İnşallah mən uğurlarınız bol olsun. İnşallah, çox sağ ol Kenan. Deməli belə, absis oxuna paraleldir deyir. Absis oxuna paraleldir. Uşaqlar, absis oxuna paralel olan qaydanı xatırlayan var aranızda? Buradan fərqli oldu. B sıfıra bərabər olurdu. Yox. A sıfıra bərabər olur, B sıfırdan fərqli olur. Absis oxuna paralel deyir, absisə. Yəni x-a paraleldir, yəni x-i kəsmir. Yəni bunun x-i yoxdur. Yəni ona görə A-sı sıfırdır, B-si sıfırdan fərqli, tamam mı? Bəli. D. C hər şey ola bilər, sıfır da ola bilər, olmaya da bilər, ədəd də ola bilər. Onun bir fərqi yox. Bəli. Bəli, qızım. Yəni ordinal Burada BY əvəzləyib AX çıxılsın S kimi yazanda düz xəttin tənliyini olmadı. Bəli, amma indi mən başqa şey deyirəm. Deyirəm ki, düz xəttin tənliyi absis deyir ki, şərtdə düz xətt absis oxuna paraleldir. Düz xətt absis oxuna paralel olanda A-sı 0 olur, B-si sıfırdan fərqli olur. Anladın? Qayda deyirəm sadəcə. İkinci qayda. Düz xətt ordinat oxuna paraleldir. Ordinat oxuna paraleldir. Ordinat oxuna... Hə. Y sıfır. Ay sağ ol. Yəni Y deməyin indi, Y-in əmsalı deyin. Yəni B deyin. B sıfıra bərabərdir, B sıfıra bərabərdir. Bu zaman isə C sıfırdan fərqli olacaq, tamam mı? Ordinat oxuna paraleldir. Daha sonra isə düz xətt koordinat başlanğıcından keçir. Üçüncü qayda. Koordinat başlanğıcından keçəndə Nurcan yazın. Koordinat başlanğıcından keçəndə üçüncü qayda. Bu zaman bunun yəni sərbəst əmsalı olmur, yəni C-si 0 olur. A-sı ilə B-si sıfırdan fərqli olur həmişə. Yəni A-sı, B-si bir qiymət olmalıdır mütləq şəkildə. Amma C-si 0 olmalıdır koordinat başlanğıcından keçəndə. Bunu unutmayın. Daha sonra uşaqlar, bucaq əmsalı. Funksiyalardan tanıyırsınız da. AX üstəgəl B, Y üstəgəl C bərabərdir 0 tənliyini həll eləmək üçün. Buradan BY bərabərdir mənfi AX çıxılsın C-yə. Y də bərabərdir mənfi A böl BX çıxılsın C bölünsün B-yə. Yəni bu baxımdan ki, biz tapdıq ki, burada düz xəttin tənliyini bu formada. Uşaqlar, burada bucaq əmsalı x-in əmsalıdır da. Yəni səhər sizdən K-nı soruşsa, bilin ki, bucaq əmsalıdır və o x-in əmsalıdır. Uşaqlar, bir də nədir məsələ? Bu bucaq əmsalını bucaq verərsə, tangenslə də tapmağı olur, tamam mı? Neçə dərəcə versə, həmin dərəcənin tangensini tapacaqsan bucaq əmsalını tapmaq üçün. Tamam mı? Daha sonra gəlin davam edək. Uşaqlar, tutaq ki bizə... Bir ekranı geri qaytarında yazın. Tamam, yaz. Bax, bu K-dır ha. Yəni K bərabərdir mənfi A bölünsün B. Yəni Bəli, K bucaq əmsalıdır da. Bəli, bucaq əmsalıdır. X-in əmsalında nə durursa o K-nın qiymətidir. Deməli uşaqlar, yazdınız Fidan? Mən. Tamam. Uşaqlar, baxın sizə tutaq ki 2 dənə nöqtə verilib. Zeynəb, biri A nöqtəsidir, koordinatları x1, y1. Biri də B nöqtəsidir, koordinatları olsun x2, y2. Bizə deyir ki,
düz xəttin bucaq əmsalını tap. Kim xatırlayır? Bu düsturu mən bilən var idi aranızda xatırlayan. Y2 çıxılsın Y1 bölünsün x2 çıx x1 olanda. Ay sağ ol. Uşaqlar, iki nöqtədən keçən düz xəttin bucaq əmsalını soruşsa, siz ikinci koordinatın y-dən birinci koordinatın y-ni çıxırsınız, bölürsünüz ikinci koordinatın x-indən çıxırsınız birinci koordinatın x-ini. Tamam mı? Yəni ikincidən birincinin çıxıb nisbətləri cavabdır. Bu deməli düz xəttin bucaq əmsalıdır. İki nöqtədən keçən düz xəttin bucaq əmsalıdır. Tamam mı? Nurcan bildi? Nurcan buradasan? Elə bilirəm görürsə məni. Hə, bildim. Hə, tamam. Ay Allah, mənim fındığım gəlibdi. Bu O sizin başqa fındığınız deyil ay mənim. Bu başqa. Fındıq Bu yox, başqadır. Bu fındığın içidir mənim. Bulaq çıxıldım. Bu isə fıstıqdır. Bunun adı nədir? Bunun adı Mədinədir. O sənin nəyindi? Atamın əmisi nəvəsi. Oo, geçən, yaxşı o zaman. Öpürəm onu da. Bəs mənim qızım hanı? O da buradadır amma bilmirəm harda. Yaxşı. Deməli belə. Uşaqlar, yazın indi dəftərinizə iki nöqtədən keçən düz xəttin tənliyi. İki nöqtədən keçən düz xəttin tənliyi. Y çıxılsın Y1 bölünsün Y2 çıxılsın Y1 bərabərdir. X çıxılsın X1 bölünsün X2 çıxılsın X1. İndi bunu mən izah edirəm. Baxasın, misalda izah edirəm. Tutaq ki, sizə A nöqtəsini verib 2, 8, B nöqtəsini verib, misal üçün 4 ilə 10. Sizə deyir ki, düz xəttin tənliyini qur. Tünzəli, düz xəttin tənliyini qur, səkinə. Düz xəttin tənliyinin düsturu budur. Buradakı Y ilə X misalda qalacaq olan dəyişənlərdir. Amma nömrəlilər var, ha, X1, Y1, X2, Y2. Onlar baxın bunların qiymətidir. Bu X1-dir, bu Y1-dir, bu X2-dir, bu da Y2-dir. İndi bu koordinatları burada yerinə yazırsınız. Olur Y çıxılsın Y1, yəni 8. Bölünsün Y2 çıx Y1, yəni 10 çıx 8. Bərabərdir. X çıxılsın X1, bölünsün X2 çıxılsın X1. Bunu hesablayırıq. Qaldı məxrəcdə 2, sürətdə Y çıx 8. Qaldı yenə məxrəcdə 2, sürətdə X minus 2. Əslində çarpaz vurub hesablayırsınız, Zeynəb, Yağmur. Sadəcə məxrəclər eynidir deyə ixtisar gedir də. Y minus 8 bərabərdir X minus 2-yə. Buradan da bunları soldan sağa keçirsəz, Y çıxılsın X, çıxılsın 6 bərabərdir 0. Tənlik quruldu. Budur, bundan ibarətdir. Bitdi. Mənim bir şey deyəcəm. Bu harda istifadə edirik? İki nöqtədən keçən düz xəttin tənliyini soruşsa. İki nöqtədən keçən düz xəttin tənliyi belə qurulur. Verəcək nöqtələri düz xəttin tənliyini sən quracaqsan. Deməli belə. Mən hər dəfə hesablayanda aləmi qatıram bir-birini. Quzusu, mən ona görə deyirəm. Bax, düsturu əzbər bil. Sadəcə burada Y-lə X-in yerinə heç nə yazmırsan. Bunlar misalda qalır. Y1, X1 isə verilən birinci koordinatın qiymətləridir. Y2 ilə X2 isə deməli, baxın bunlardır. İkinci versiyada bunlardır. Yerinə qoyursunuz həmişə. Ehtiyatlı olun burada, qarışdırmayın. Fidan. Deməli belə. Bir də var uşaqlar. Düz xətlə, tutaq ki, sizə 2 dənə düz xət verilir. Bunu siz funksiyada keçmisiniz. Bilirsiniz funksiyalardan. İndi soruşacağım Kənan. Deyin. Bilənlər desin. Uşaqlar, deməli, bizə nə lazımdır? Tutaq ki, bizə 2 dənə funksiya verib. Biri K1x üstəgəl B1-dir. Biri də K2x üstəgəl B2-dir. Uşaqlar, deyir ki, düz xətlər paraleldir. Nə vaxt paralel olur? K-ları bərabər olanda. Ay, sağ ol. Yəni, səhər desə düz xətlər paraleldir, K-lar bərabər olanda. Uşaqlar, bir dənə xatırlayırsınız, digər qrupda qoşulmuşdunuz. Belə bir sual izah eləmişdik. Bunların koordinatlarını vermişdi funksiya şəklində. Nə bərabərdir, 3m üstəgəlinə 2 və s. belə bir şeylər. Bəli. Bu qəbula düşdü.
bu ilki dünənki bazar gününkü imtahanda iştirak elədi. Yəni bu baxımdan ki, görürsüz ki, kopya suallar imtahanda iştirak eləyir. Ehtiyatlı olun. Deməli belə. İndi paralel olanda şərt budur. Düz xəttlər kəsişir. Nə var kəsişir? Şərt nə idi kəsişəndə? K-ları nə olur? Nə olmalıdır kəsişəndə? Fərqli. Fərqli olmalıdır, bəli. Uşaqlar, bunları uca əzbər soruşacağam ha sizdən. Deməli, K-lar fərqli olur, düzdür Tünzələm? Bax qızım, deyin bəs nə vaxt perpendikulyardır? Mənfi birə bərabər olanda. Ay, sağ olun. Perpendikulyar. Neyse siz yazın da mən niyə əziyyət çəkirəm? Deməli, perpendikulyar olanda, Nurcan, perpendikulyar olanda K-ların hasili mənfi 1-ə bərabər olur. Tamam mı? Unutmayın bunu. Perpendikulyarlıq şərti də budur. Uşaqlar, iki düz xətt arasında qalan bucağı necə taparaq görəsən? Yazın dəftərinizə. İki düz xətt arasında qalan bucaq tangensi ilə tapılır. Tangens alfa bərabərdir. Modulda qəbula düşmüşdü 2-3 il bundan qabaq. Deməli, K1 çıxılsın K2 bölünsün 1 üstəgəl K1 vurulsun K2. Yəni bu iki düz xətt arasında qalan bucağın tapılmasıdır ki, bu tangens. Sinüs kosinüs üstünə oxşuyur. Bəli, düz deyirsən. Elə də yadda saxlaya bilərsiniz. Necə uyğunlaşdırıb. Şurada son olaraq çevrənin tənliyini deyirəm, sonra qovuram. Sabahları suallara bir yerdə baxarıq. Sileyim bunu. Evet. Tamam. Deməli, çevrənin tənliyi sonuncu qaydadır uşaqlar. Amma çevrənin tənliyi haqqında, müəllim hərfləri unutdu, çevrənin tənliyi haqqında sizə sabahları daha misallar üzərində göstərəcəm. Çünki sadəcə bugün qaydalardan danışırıq. Uşaqlar, mərkəzi M nöqtəsində olan, indi bu M-in koordinatları var, yazın, Gülay. Mərkəzi M nöqtəsində olan Mehri. Mərkəzi M nöqtəsində olan, radiusu R-ə bərabər olan, çevrənin tənliyi, baxın budur. X çıx A-nın kvadratı, üstəgəl Y çıxılsın B-nin kvadratı, bərabərdir radiusun kvadratına. Baxın, misal üçün, X çıxılsın 3-ün kvadratı, üstəgəl Y üstəgəl 5-in kvadratı, bərabərdir 36-ya. Uşaqlar, mərkəzin koordinatlarını soruşsa, baxın, burada duranların işarəci əksi. Ay, sağ olun. 3 ilə -5. Mərkəzin koordinatları bunlardır, bunlardır. Mötərəzənin içində duranlar. Radiusu isə nədir uşaqlar? 6. 6. Nəyin kvadratı 36 edir? 6-nın. Yaxşı. Qeyd edin. Əgər bu çevrənin mərkəzi koordinat başlanğıcında olsa, onda çevrənin tənliyi x kvadrat üstəgəl y kvadrat bərabərdir r kvadrat şəklində olacaq uşaqlar. Fidan. Bu qaydanı bir də deyin. Əlbəttə. Deyirəm ki, əgər çevrənin mərkəzi koordinat başlanğıcında olsa 0, 0. Yəni bunun A-sı da 0-dır, B-si də 0-dır. Onda belə olur x kvadrat üstəgəl y kvadrat bərabərdir r kvadrata. Mərkəzi koordinat başlanğıcında olsa, yəni 0, 0 nöqtəsində. Uşaqlar, vahid çevrə nədir bilirsiniz? Vahid çevrə. Vahid çevrə. Vahid. 1-ə bərabər olan. Tam doğruya sabit. Radiusu 1-ə bərabər. Ay, sağ olun. Radiusu 1-ə bərabər olan çevrəyə deyilir. Vahid çevrə. Deməli belə. Uşaqlar, indi sonuncu qaydadır. Deyirəm, qovuram. Sabahlara ətraflı danışasıyıq. Deməli, yəni bu ən vacib məsələlərdən biridir. Deməli, x minus a-nın kvadratı üstəgəl y minus b-nin kvadratı bərabərdir radiusun kvadratına.
çevrəsinin xaricində verilmiş çevrənin xaricində verilmiş A nöqtəsindən bu çevrəyə qədər olan ən qısa məsafə kök altında x1 çıxılsın a-nın kvadratı üstəgəl y1 çıxılsın b-nin kvadratı. Fikir verirsiniz, məsafə düsturudur. Yəni elə bilin ki, bunun koordinatları AB-dir da. Biz buradan y1 haradan tapacağıq? Bu 1'dir. 2 yazmışam səhvən. 1'dir. Yoldan tutub gətirəsən. Deməli belə. X1, əslində bunu XY də yazmaq olar, değil mi? Neysə, bununla qarışdırarsınız deyə yazmırıq da. Ən qısa məsafə dediyimə görə çöldən radiusu çıxırsınız. Ən uzaq məsafə desəm, ən uzaq məsafə. Üstünə diametr yəni. Ay, sal üstü. Diametr yox, elə radiusu toplayacaqsan. X1 Ümumi radiusu gəlsəm, üstünə radius gəlsəm gəlib mərkəzdən satıram axı. Yox, gözlə deyəcəm. Dən bunu yazım. Minus b-nin kvadratı. Üstəgəl r. Şöp. Deməli, bu nədir qızım? Bax, bu çevrədir. Bu da çevrənin mərkəzinin koordinatlarıdır. Olsun A, B. İndi deyir, çevrənin xaricində bir dənə nöqtə var. Bax, bu nöqtədir. Bu nöqtənin də A nöqtəsidir. Koordinatları x1. Hə, bu çevrənin mərkəzinə qədər olan məsafəni deyir. Mən elə çevrəyə qədər ən qısa məsafə. Yox, çevrəyə qədər ən qısa məsafə. Onda çevrəyə qədər ən qısa məsafə olsa gəlib ilk toxunduğu yerə çatır. İkinci dəfə də içini kəsib keçəndən sonra toxunduğu yer olur. Onda da 2 olur axı. İndi bax bir dənə gözlə. Mən mərkəzlə çöldəki arasındakı məsafəni tapıram. Sonra ən qısa məsafə dediyinə görə bunu çıxıram. Başa düşürsən? Mən. Bu olur. Mənim elə olmaz ki, elə bir dəfəlik ora kimi olanı tapaq. Elə bir düstur yoxdur axı. Buranın bu nöqtənin koordinatlarını bilmirsən axı. Bilsən çox xoş olar, amma bilmirsən axı. Mərkəzin koordinatını bilirsən, bir də xaricdəki nöqtənin koordinatını bilirsən. Sənə ən qısa məsafə desə, bax bu birinci dediyim düsturdan istifadə edirsən. Yəni iki nöqtə arası məsafə düsturundan istifadə edib bütöv məsafəni tapırsan. Bundan da bir dənə radiusu çıxırsan ki, ən qısa məsafəni tapasan. Ən uzaq məsafə isə uca buradır da. Onda sən yenə iki nöqtə arası məsafə düsturundan istifadə edib buranı tapmadın. Ən uzaq məsafə dediyinə görə əlavə bunu da gəlirsən üstünə, olur ən uzaq məsafə. Bildiniz? Tutdu söhbəti. Bəli. Fidan sənə də aydın oldu? Bəli. Yəni çətin məsələ deyil, sadəcə düstur kimi də ağlınızda saxlayın da. İki nöqtə arası məsafədən istifadə edirsiniz. Ən qısa məsafə desə radiusu çıxırsınız, ən uzaq məsafə desə radiusu toplayırsınız. Bu qədər. İndi mən bir dənə test tapşırıqlarına bax.